Bugün 3 gün ərzində bəlkə bura 20 maşın gəlib. Bəlkə bura 10 maşın gəlib. Ay ərzində 20 maşın gəlib. Onların biri burada dayanmır. Ancaq mənim maşın burada saxlayırlar. Qalan maşınlar aralda dayanır. Çəkib indi onu da göndərəcəm. Qalan maşınlar aralda dayanır. Orada kömrü yolunur. Orada da mal boşalır. Çünki onlar haq verirlər. Mən haq vermirəm. Sahibkarlıq fəaliyyəti ilə məşğul olan Mayılova minayənin nümayəndəsi olan Mayılov Çingiz artıq neçə müddətdir ki, Yevlax rayonu gömrük idarəsində onun xaricdən gətirdiyi məhsulları qəsdən süni əngəllərlə saxladıqlarını və bunun da nəticəsində onların biznesinə ciddi ziyan dəydiyini bildirir. Sahibkar bununla bağlı ölkə başçısına müraciət edir. Bu maşında gələn malımız, ümumiyyətlə bizə yaranan problemdə bizim malımızın batmasının səbəbkarı. Bu maşının bugündən sonra yazılan prostoyu bayram ərəfəsinə düşür. Özləri bilə-bilə bunu edir. Ülviyyə xanım bunu bilə-bilə edir. Cəng edirik Ülviyyə xanım idarəsində. İdarə rəisi yoxdur, idarənin rəis müavini yoxdur. Bunlar hamısı bizim telefon zəhlərimiz hamısı qeyd olunub. Yəni bizə dəyən ziyan bugünkü gündə qida təhlükəsi idarəsinin boynuna düşür və Yevlax Rastamoşkasının boynuna düşür. Bax, bugünkü gündə bütün tırlar, bax, dediyim tırlar, bax, yanırlar Yevlağın çıxışında, Gəncə istiqamətində. Orada Rastamoşka olunur, orada yenidən yüklənib, blomlanaraq getdiyi istiqamətə gedirlər. Ona görə ki, bu günlərin bir dənə orada mənim maşındır. Qalan maşının hamısı burada Rastamoşka olunur. Ona görə ki, orada bir nəfər bu işə baxır. Yevlax şəhərində bu işə baxan var bir nəfər. O bir nəfərin əli ilə, yəni nəyisə alaraq, nəyisə bilərək o maşınlar orada Rastamoşka olunur. Amma mənə çatanda Rastamoşka Yevlax kömrük idarəsində olur. Olunsun, mən qanunlar əməl edirəm. Qanunlarımıza hörmətlə yanaşıram. Qanunlarımıza əməl edirəm. Hər şey edirəm, belə şeyləri yığışdırsınlar. Bu bilinmir ki, nə ilə bağlıdır? Bir neçə təşkilat var ki, bizə hücum edir ki, dərmanı, sizin dərmanı. Biz gətirək, bizim dərman gətirdiyimiz şirkətə. Gedirlər, deyirlər ki, sahibkar filan kəs bizi, yəni bizi nəzərdə tutaraq, onlara mal verməyin. Hamısını biz aparacaq. Xahiş edirik cənab prezidentdən ki, bu belə qanunsuzluqlara yol verilməsin, buna son qoyulsun. Xahiş edirəm kömrüyün rəisindən ki, xahiş edirəm qida təhlükəsinin rəisindən ki, bu belə qanunsuzluğa son qoyulsun. Bu sahibkarları burada incitməsinlər. Bugün 3 gün ərzində bəlkə bura 20 maşın gəlib. Bəlkə bura 10 maşın gəlib. Ay ərzində 20 maşın gəlib. Onların biri burada dayanmır. Ancaq mənim maşın burada saxlayırlar. Qalan maşınlar aralda dayanır. Çəkib indi onu da göndərəcəm. Qalan maşınlar aralda dayanır. Orada kömrük yolunur. Orada da mal boşalır. Çünki onlar haq verirlər. Mən haq vermirəm. Kim haq verirsə o malı qıraqda harasında olur. Xahiş edirəm kömək edin.